Evladlığa götürmə sahəsində idarə etmə bundan sonra elektron texnologiyalar üzərində aparılacaq. Bugün Dost Agentliyində valideyn himayəsindən məhrum olmuş uşaqlar və evladlığa götürmə alt sisteminin təqdimatı olub. Yeni elektron sistem bir sıra qurumlardan, o cümlədən təhsil, səhiyyə və daxili işlər və vergilər nazirliklərindən vətəndaşlara dair toplanacaq məlumatları əldə edəcək. Qaydada valideyn namizədlə onun ailə tərkibi, gəlirləri barədə konkret tələb və şərtlər qeyd edilib. Övladlığa götürülən uşaqların və valideyn namizədlərin vahid elektron uçotu alt sistem vasitəsilə aparılacaq. İlk olaraq notarusa müraciət edib yazdığı ərizəni təsdiqlətdirən valideyn namizəd bu alt sistemində şəxsi kabinet yaradaraq məlumatları yerləşdirəcək. Daha sonra alt sistemin qiymətləndirmə bölməsinə daxil olub, müvafiq məlumatları daxil etməklə övladlığa götürmə hüququnun olub-olmamasını müəyyən edəcək. Valideyn namizədlə uşağın uyğunlaşdırılması aparılır. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov bildirir ki, uçota alınan valideyn namizədlə birgə uşağın yerləşdirildiyi müəssisədə 2 ay ərzində ayda 40 saatdan az olmamaqla görüşlər də keçiriləcək. Daha sonra uşaq sınaq məqsədi ilə valideyn namizədin evinə yerləşdiriləcək. Əgər valideyn namizəd belə deyə də müəssisədə uşağı ziyarət edirsə və hesabatlar müsbətdirsə, növbəti mərhələ kimi uşağı sınaq müddətinə həmin ailə 3 aylıq bir müddətə verilir. Bu 3 ay ərzində həmin valideyn namizəd uşağı belə deyə də lazımi qaydada diqqət göstərsin, onun qayğısına qalsın və bu müddət ərzində ilk həftə ərzində bizim yenə sosial işçimiz hər həftə 3 dəfə həmin uşağı ziyarət edəcək, növbəti həftələr ərzində 1 dəfə ziyarət edəcək. Bugünə qədər 400-dən artıq vətəndaş övladlığa götürülmə ilə bağlı müraciət edib. Hazırda Azərbaycanda valideyn himayəsindən məhrum olan mindən çox uşaq var ki, onlardan da yalnız 40-ı övladlığa verilmək üçün münasibdir. Məhz bundan irəli gələrək alt sistemdə qiymətləndirmə və seçim də aparılacaq. Sistem özü seçim aparır ki, bu uşağa, tutalım ki, Əliyev Məhəmmədə ən uyğun hansı valideyn ola bilədi və bu seçimi də alt sistem bu balın üzərindən aparır ki, hansı valideyn qiymətləndirilməsi, ev şəraiti, sağlamlığı, ailə tərkibi və o meyarlar ki, yeni meyarlar var, onun üzərində bir bal sistemi gedir. Balı yüksək olan, çünki uşağın da mənafeyi nəzər olur, istərsəniz daha yüksək yer tutacaq və uşağa uyğun, uşağın mənafeyinə uyğun seçiləcək. Qeyd edək ki, valideyn namizədlərlə bağlı minimum yaş həddi də bəllidir. Nikahda olan valideyn namizədi üçün 25, nikahda olmayan şəxslər üçün isə 30 yaş müəyyən olunub. Zümrüd Tahirqızı, Rahil Bəhluzadə, ATV Xəbər.